Hoş gördük değerli izleyiciler. Uzakları yakın eden, uzaktaki yakınlar verilişine bakırsınız. Bugünkü konağımız Diasporun Faaliyetine Jurnalistlerin Desteği İctimai Birliğinin sədri, jurnalist Fuad Hüseyinzadə və irəliləyən dəqiqələrdə bizimlə canlı bağlantıda olacaq İordaniyadakı Azərbaycan Diasporunun üzvü, İordaniya Universitetinin Siyasi İlmlər Fakültəsinin tələbəsi Samiyə Xamis olacaq. Fuad Bey, hoş gelmişsiniz. Çok sağ olun, teşekkür ederim. Fuad Bey, siz uzun illerdir ki Azerbaycan'ın təbliğatını həm xarici mediada, həm də sosial şəbəkələrdə aparırsınız. Necə düşünürsünüz? Qarabağ məsələsini informasiya müharibəsi üzərindən necə aktivləşdirə bilərik? Ümumiyyətlə, Azerbaycan dövləti üçün Qarabağ məsələsi hər zaman prioritetdir. Ayrıca bu problem hər bir Azerbaycanlının ağrısıdır. Buna görə də ümumiyyətlə, mən fikirləşirəm, hər bir Azerbaycan, hər birimiz Qarabağlı Qarabağlıyıq deyibən işğal faktorlarından qaldırılması için, erməni yanlarının işğal olunması için elimizden geleni eləməliyik. Konkret informasiya müharibəsinə gəlincə, yəni bir şey bilməliyik ki, bugün informasiya özü bir siyasətə çevrilib, informasiya özü bugün bir silaha çevrilib və bu informasiyadan silah olaraq biz son 10 ildə müşahidə edirik ki, Azərbaycana qarşı təhdidlər olur. Məsələn, 2015-ci il xüsusən İlk Avropa oyunları ərəfəsində biz gördük ki, Qərb təşkilatları tərəfindən Azərbaycana informasiya müharibəsi olaraq bir kampaniya şəklində hücumlar oldu. Daha sonra bu kampaniyalar hətta genişlənərək platforma şəklinin rolunu oldu və maraqlıdır ki, bir çox Qərb təşkilatları və ya Qərb ölkələri məsələdə ermənilərdən istifadə edərək Azərbaycana qarşı təxribat olaraq informasiya müharibəsi apardılar. Bugün isə ermənilər bu siyasəti artıq Ermənistanın bir dövlət siyasətinə çevrilib. Ötən il Ermənistanda Diaspor Komitəsi ləğv olunaraq yerində Ermənistan Başnaziriyanda Diaspor üzrə müvəkkili yarandı və Kaliforniyada Glendale ştatının meri olmuş keçmiş Zareh Sinahnyan bura müşavir olaraq təyin oldu. Bundan sonra ermənilər Azərbaycana qarşı bu təxribatı xarakterli materialları, ümumiyyətlə informasiya müharibəsini daha da mütəşəkkil formada aparırlar. Xüsusən Azərbaycan dövlətinin apardığı siyasət nəticəsində Ermənistanın beynəlxalq aləmdə dalana dirənməsi, Ermənistanına görə ermənilər öz siyasətini daha başqa bir strategiyədə, məsələn, Arsaq adı altında artıq dünyada öz siyasətlərini apardılar və bu məsələni, bu cür siyasətlərini eyni zamanda biz görürük ki, sosial şəbəkələrdə ANKA deyilən təşkilat var, Amerikada Erməni Milli Komitəsi adlanır belə o. Həmi Facebookda, həmi Twitterdə onlar Azərbaycan qarşı informasiya müharibəsini apardılar və bütün tezislər, ermənilərin apardığı tezislər bu təşkilatdan üzərindən olur. Buna cavab olaraq, həqiqətən, böyük bir güc birliyinə ehtiyac var ki, yəni ermənilərə qarşı informasiya müharibəsi aparılsın və bunu da heç də parakəndə şəkildə deyil, mütəşəkkil şəkildə olmalı. Bunun üçün düşünürəm ki, xüsusi komandalar yaradılmalıdır, yəni gənclərdən ibarət, istər Azərbaycanda, istər xaricdə və bu gənclər sosial şəbəkələrdə öz aktivliklərini göstərməlidir. Yəni bu formada komanda işi aparanlar bir çox ölkələrdə biz görürük. Məsələn, Rusiyada Kontakt sosial şəbəkəsində Rusiya dövlətinin beynəlxalq aləmdə imicinin, müsbət imicinin formalaşması üçün böyük komandalar işləyir. Hətta bir çox ölkələr bu gənclər komandasından öz ölkələrində o imici formalaşdırmaq üçün istifadə ediblər. Düşünürəm ki, Azərbaycanda da bu kimi komandalar hazırlanmalı, mütəşəkkil formada və bu struktur mənə elə gəlir ki, ümumiyyətlə artıq elə bir ictimai siyasi proseslər o qədər çevikləşib ki, bu kimi işlər bir struktur halında bir idarədən mənə elə gəlir ki, idarə olunmalıdır və gənclərdən ibarət böyük bir, hətta mənə gəlir ki, böyük bir blogger komandası yaradılmalıdır. Yəni, jurnalistlər, yəni nə tər əskərlərimiz səngərdə Azərbaycan dövlətinin keşiyini çəkirsə, xüsusən bu işdə də jurnalistlərimiz, məhsəl əskərlərimiz kimi informasiya müharibəsində öz aktivliklərini göstərməlidir. Bugün hər hansı bir jurnalistin ümumiyyətlə xarici mediada Azərbaycana qarşı
mənfi yazılan yazılara komment yazması və sosial şəbəkələrdə ermənilər tərəfindən Azərbaycana qarşı yazılan yazılara cavab verməsi bu özü bir elə vətəndaş mövqeyi deməkdir ki, yəni artıq bu informasiya müharibəsində Azərbaycan dövlətinin mövqeyini müdafiəsidir. Ümumiyyətlə bir şey biz bu işdə dövlətə öz vətəndaş olaraq tövbəmizi verməliyik. Bir şey bilmək lazım ki, dövlətin gücü onun vətəndaşındadır. Vətəndaşlardan dövlət başçısının çağırışına, dövlət başçısının siyasətinə dəstək olub adım atan. Çünki ölkə başçısı Azərbaycan diplomatiyalarından görüşündə də, son olaraq Milli Məclisdə çıxışında da hücum diplomatiyası mövqeyində olmağımızı çağırışını edir və ayrıca çıxışlarında da Dağlıq Qarabağ həqiqətlərinin beynəlxalq aləmdə yayılması çağırışını verir. Bu, ölkə başçısının bu fikirləri, bu çağırışı məsələ Azərbaycanlıları, soydaşlarımızı informasiya müharibəsində çağırışa deməkdir. Yəni, Ali Baş Komandan öz çağırışını eləyir ki, vətəndaşlar informasiya müharibəsində öz aktivliklərini göstərsinlər. Bunun üçün də düşünürəm ki, hər bir Azərbaycanlı bir güc birliyi olaraq birləşməli və öz vətəndaş mövqeyini ortaya qoymalıdır. Təşəkkür edirəm. Vətəndaş mövqeyi ilə danışdıq. Elə bu yaxınlarda Ermənistan növbəti dəfə beynəlxalq hüquqa hörmətsizlik nümayişi elətdirərək işğal olunmuş Azərbaycan ərazilərində saxta bir şou düzəltdi. Bax, vətəndaş cəmiyyəti, Azərbaycanda olan qeyri-hökumət təşkilatları, eyni zamanda xaricdə yaşayan soydaşlarımız buna cavab olaraq hansı etiraz üsulunu seçdilər və nə etməlidirlər? Bəli, Ermənistan tərəf növbəti dəfə, yəni biz gördük ki, beynəlxalq qanunları, beynəlxalq qanunları öz hörmətsizliyini göstərir, beynəlxalq təşkilatların yenə də reaksiyalarına baxmayaraq, Dağlıq Qarabağda növbəti bir seçki şousu göstərdi və buna qarşı da düzdür, bir çox aidiyyatı qurumlar tərəfindən bəyanatlar yayıldı. Amma vətəndaş cəmiyyəti olaraq biz də çalışdıq ki, öz tövbəmizi verək. Yəni, ermənilərin bu addımına qarşı əlimizi qolumuzu sallayıb sakit dayanamayız. Məhz bunun üçün də biz operativ qrup yaratdıq. 10 nəfər Azərbaycandakı aktiv, fəal vətəndaş cəmiyyəti üzvlərindən, 10 nəfərdə xaricdəki soydaşlarımızdan ibarət bir qrupdur. Bu qrup hər gün daimi olaraq, xüsusən Twitterdə, ermənilərin bu saxta fəaliyyətlərinə qarşı və ya erməni mövqeyində olan beynəlxalq təşkilatlardakı nümayəndələrə qarşı, xüsusən ABŞ-dakı erməni pərəst senatorlara qarşı biz cavab Twitterlər yazırıq. Demək olar ki, hər gün ən azı hər kəs bir 10 tweet yazır. Eyni zamanda yazılan tweetlər retweet olunur. Twitterdə ümumiyyətlə proses budur ki, hər bir yazıda bir hashtag olanda o fəaliyyət öz effektini göstərir. Biz də belə bir kampaniya başladıq. Respect International Armenia, Respect International Law, yəni Ermənistan beynəlxalq qanunlara hörmət elə. Bu adından biz kampaniyadan başladıq. Elə kampaniyanın hashtagi də budur. Respect to International Law, Qarabağ is Azərbaycan. Bu hashtaglərdən biz daimi olaraq bu yazıları yazırıq. İlk olaraq biz elə başlayan rəfədə bizim müşahidə elədiyik ki, Kanada parlamentinin üzvü Rachel Harder Ermənistanın Dağlıq Qarabağda təşkil edir qondarma rejiminə bağlı təbrik məktubu, narazı təbrik məktubu yazmışdı. Biz bu da gözlənildi, çünki biz maraqlandıq onun Rachel Harderin köməkçisi erməni əsilli Kanada vətəndaşıdır. Görünür, onun təhsilinin altına düşərək o bu cür öz müsbət mövqeyini bildirmişdi onlara qarşı. Yer gəlmişdi, onu deyim ki, ona qarşı Dağlıq Qarabağın Azərbaycanda izması tərəfindən də etiraz məktubu yazılmışdı. Amma biz birbaşa onun Twitterdə öz profilinə sürəkli olaraq 2-3 gün ərzində biz onun bu etdiyi əmələ qarşı etiraz olaraq ermənilər ifşa edən faktlarla Twitter yazdıq ki, yəni onu bu işdən çəkindirdik. Daha sonra təxminən 3 gün ərzində, elə bu gün də o davam edir, biz Amerikalı senatorlara, erməni pərəst təxminən 20-dən çox, 30-a yaxın bir Amerikadakı senatorlara birbaşa profillərinə, Twitter profillərinə onların ermənilərlə, erməni pərəst mövqeylərinə etiraz olaraq ermənilərin əsil sivmasını göstərən tweetlər yazırıq ki, yəni onları belə deyək də bu işdən çəkindirməyə çalışırıq. Və o tərəf, müsbət tərəfində deyim ki, 28 may Respublika günü ərəfəsində ABŞ-ın bir neçə rəsmi orqanları tərəfindən Azərbaycana
təbrik, ümumiyyətlə bir çox ölkələr tərəfindən, ümumiyyətlə Amerika'daki rəsmilər tərəfindən təbrik tweetləri yazdı. Biz təkcə etiraz yox, məhz buna görə də həmin gün təşəkkür tweetləri yazdıq. Yəni kimlər ki biz müdafiə ediblər, təbrik ediblər, biz də onlara təşəkkür tweetləri yazmışıq. Yəni onların belə deyək də bir təşəkkürümüzü bildirdik ki, Azərbaycan qarşı olan o müsbət mövqelərini göstərdiklərinə görə. Fatma bəy, nəticə nə yerdədir? Effekt varmı? Nəticə var. Amma bu iş 20 nəfərli işdir. Bu daha böyük geniş alanda olmalıdır. Ona görə bizim fikirləşirik ki, bu komandanı genişləndirək, təkcə 20 nəfərdən biz tam istədiyimiz effekti ala bilmirik. Böyük komanda ilə işləyəndə daha çox effekt əldə etməyi düşünürəm. İnşallah, təşəkkür edirəm. Dəyərli izləyicilər, xatırlatdığım kimi bizimlə canlı bağlantıda İordaniyadakı Azərbaycan diasporunun üzvü Samiyyə Xamis olacaqdır. İndi biz Samiyyə xanıma qoşuluruq. Samiyyə xanım, xoş gördük, necəsiz? Salam, yaxşıyam, sağ olun, siz necəsiniz? Təşəkkür edirik, biz də yaxşıyıq. Elə sizin vasitənizlə İordaniyada yaşayan həmvətənlərimizə, soydaşlarımıza salamlarımızı çatdırırıq. Samiyyə xanım, İordaniyada Azərbaycanın təbliğat işini necə aparırsınız? Deməli, biz burada Qarabağ həqiqətlərini həmişə çalışırıq ki, geniş kütlələrə yayaq və onlara Qarabağ həqiqətlərini ilə tanış edirik. Bunların yolları böyle idi ki, biz burada hər il 20 yanvar hadisələrini və Xocalı soyqırımını, il dönümlərini keçirdirik və tədbirlər keçirdirik. Tədbirlərə də Yordaniyanın tanınmış publislərini, yazıçılarını, tarixçilərini dəvət edirik. Bir də ki, burada Yordaniyada çox tanınmış və həm tarixçi, həm də ki, siyasətçi doktor Omar Alarmutri var. O bir çox kitab haqqında yazmışdı. Kitabların birində də Azərbaycan həqiqətlərinin haqqında yazmışdı. Əsasən də Qarabağ həqiqətləri haqqında yazmışdı. Kitab da ki, burada var. Mən sizə göstərim. Bak, kitab budur. Aha, ərəb dilinə yazılmışdı. Biz də onu çalışmışıq ki, bir çox tədbirdə geniş yayaq və həmişə biz bu kitabları pay veririk. Və mən özüm şəxsən də Heydər Əliyev Fondunun bizə vermiş olduğu kitabları bir neçə dildə çap olunmuşdular və mən onları çalışıram ki, həm öz dostlarıma verim, həm də ki, mənim universitetdəki professorlarıma verim ki, həm Azərbaycandan, həm Qarabağ həqiqətləri ilə daha yaxından tanış olsunlar. Təşəkkür edirəm. Çox yaxşı və uğurlu bir iş görürsünüz. Fəaliyyətinizdə uğurlar arzulayıram bir daha. Samiyyə xanım, Ermənistanın işğalçı olmasını və Azərbaycan ərazilərini işğal eləməsini, eyni zamanda beynəlxalq hüquqa hörmətsizliyini İordaniyada nə dərəcədə bilirlər? Məlumatlıdırlarmı? Bəli. Deməli, 2013-cü ildə Yordaniya sənəti azərbaycanlılara qarşı ermənilərin silahlı qüvvələri tərəfindən törədilmiş Xocalı soyqırımı ilə bağlı bəyanat verib. Yordaniyanın sənəti keçmiş sədri doktor Tahir Əl-Masri, Azərbaycanın keçmiş səfiri Sabir müəllim Ağabeyova ünvanladığı məktubda bildirmişdi. Yordaniyanın sənəti münaqişələrin sülh yolu ilə həllini müdafiə edir. Samiyyə xanım, təşəkkür edirəm sizə. Çox sağ olun. Azərbaycan adına, Azərbaycan uğruna çox böyük işlər görürsünüz. Bir yerin gəlmişdən bir deyim. Bəli. Samiyyə xanım bizim elə operativ qrupdan, həmin o xaricdə olan 10 nəfərdən biridir. Yəni Twitterdə aktiv gənclərimizdən onlar, o da hər gün bizlə bir yerdə Twitter yazaraq, yəni erməniləri şeydən şey eləyir. Çox sağ olsun. Bir Azərbaycanlı olaraq, bir Kanal 5-in bir nümayəndəsi olaraq Samiyyə xanıma ayrıca təşəkkür edirik. İnşallah yəqin ki yaxın günlərdə Samiyyə xanımla bizim uzaqdakı yaxınların bir ayrıca verilişi olacaqdır. Təşəkkür edirik bir daha sizə. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Həqiqətən belə qürur verici. Yəni bir fakt deyim ki, 21 yaşı var. O İordaniyada doğulub. Və atası İordaniyalıdır. Atası ərəbdir, anası azərbaycanlıdır. İordaniyada, Azərbaycan İordaniyadakı bildiyim qədər Azərbaycan İordaniyadakı səfirliyində çalışır. Və həqiqətən qürur verici andır ki, Samiyyə xanım cəmi 1-2 dəfə çox az hallarda Azərbaycan, o İordaniyada doğulub və bu cür Azərbaycan dediyim üçün çox rahat danışır və bizim aktivimizi təbliğ, ölkəmizi təbliğ edir. Yəni bizim operativ qrupdan da əvvəl də bu çox-çox əvvəl də bu işləri görür. Çox doğru vurguladınız Fuad bəy. Həqiqətən də həm Azərbaycan dilində yaxşı, həm də elə bir azərbaycanlılıq yağır onun sifətindən. Bəli. Bu da yəqin ki onun anasının
təbliğatı da anasının təsiri ilə yeri gəlmişdən efrimiz vasitəsilə anasına da təşəkkür edirik ki, belə bir vətənpərvər övlad böyüyübdü. Baxmayaraq ki, ata ərəbdir, ana azərbaycanlıdır, amma ondan dediyim kimi bir azərbaycançılıq yağır. Bəli, ümumiyyətlə bu informasiya müharibəsi elədi ki, onun üçün hansı ölkədə yaşamağından asılı olmayaraq biz bunu və ümumiyyətlə hər kim onu apara bilər. Yəni biz elə çalışırıq ki, biz təşkilat olaraq xaricdəki belə gəncləri tapaq və onları bir motivasiya eləyək ki, onlar Azərbaycan üçün həvəsli olsun və təbliğat aparsınlar. Ümumiyyətlə mən bir şey deyim ki, yəni ümumiyyətlə güc birliyi nümayiş etdirib biz Ermənistanın işğalçı siyasətini ifşa etmək əliyik. Bu baxımdan da informasiya müharibəsində böyük əks-səda verən trendlər yaradılmalıdır. Yəni görülən işin effekti, bəyərdici nəticə. Nəticə olmaq üçün bu müharibədə, yəni biz trend şəklində olmalıdır. Təkcə bir paraşədin şəklində effektiv nəticə alınmır. Bunun üçün də əlimizdə qədər və kifayət qədər də resurslar var. Çünki ermənilər işğalçı ölkədir, onların bugün Ermənistan hakimiyyətində olanlar belə, Qondarma Qarabağında olanlar belə cinayətkar qruplardır. Və bunları ifşa edilməsinin əlimizdə çox güclü faktor var. Və biz Qarabağ məsələsini informasiya müharibəsi üzərindən çox güclü aktiv şəkildə aparmalıyıq. Yəni bir şey, yəni mən deyim ki, bu informasiya müharibəsinin nə əvvəli var, nə sonu var. Ümumiyyətlə, bu müharibədə sülh yoxdur. Biz torpaqlarımızı geri alsaq belə, inşallah ondan sonra da belə də bu müharibəni daha da güclü aparmalıyıq. İnşallah, yəqin ki, aparacaq. Fuad bəy, söhbətimizin əvvəlində qeyd elədim, sizin rəhbəri olduğunuz Diasporun fəaliyyətində jurnalistlərin dəstəyi İctimai Birliyi artıq neçə illərdir ki, Azərbaycanın dünyada təbliğatı ilə məşğuldur. Və mən bilirəm ki, dünyanın çoxsaylı ölkələrində bu təşkilatın üzvlərinin məqaləri çap olunub, elə sizin məqaləriniz çap olubdur. Hazırda vəziyyət nə yerdədir və bu informasiya müharibəsinin davamı olaraq nələri görmək istəyirsiniz? Bəli. Bir məsələni mən qeyd edim. 2014-cü ildə biz bu təşkilat yaradandan sonra demək ki, bu vətəndaş qeyri-hökumət təşkilatının nümayəndəsi olaraq Azərbaycanlıların xaricdə yazı çıxartması məsələsinin təxminən ilk imzaları biz atdıq. Yəni o vaxta kimi kimsənin hansısa bir qeyri-hökumət təşkilatı üzvünün xaricdə yazı çıxartması biraz inanılmaz kimi görürdü. Amma biz bu ilk dəfə bunu elədik. İlk dəfə Daily Parliament, Pakistan Daily Parliament qəzetində yazımız çıxdı. Və ondan sonra biz bu, yəni bir neçə istiqamətdə xaricdə yazılar aparırıq və onu deyim ki, elə xaricdə beynəlxalq mediada bu yazıların çap olunması informasiya müharibəsinin tərkib hissəsidir. Biz fəaliyyətimizin tərkib hissəsi olaraq bu aktivliyimizə başladıq və biz bu cür xarici ölkədə yazı çıxarma məsələsini bir mövzular üzrə də edirik və bəzən bir mövzunu götürüb onu kampaniya şəklində, yəni bəyər dedim, biz olan kampaniyalara cavab olaraq biz də kampaniya şəklində bir mövzunu bir ay, iki ayın içində 20-yə yaxın ölkənin yazılarında, mediasında dərc edirik. 2015-ci ildə ilk Avropa oyunlarından bağlı biz yazı hazırladıq. Xatırlayıram, onda haradasa 5 ölkədə biz bu yazını çap elətdirdik. Və 2010-dan sonra biz Bakı-Tbilisi-Qars dəmiryolu xətti ilə bağlı bu cür kampaniya yazı başladıq. Qədim İpək yolu dəmir İpək yoluna çevrilir. Bu adda biz yazını bizim əziz dostumuz politoloq Ramiz Aliyevlə birgə, təşəbbüs deyil ondan gəlmişdi, ondan birgə biz bu yazını bir xeyli ölkədə, hətta demək ki, bütün qitələrdə çıxartdıq. Misir mediasında, hətta Kolumbiya mediasında çap olundu, Avropa ölkələrində, Asiya ölkələrində, Avstraliyada biz bu yazını çap elətdirdik. Və bu cür işlərimizin davamı olaraq, xüsusən ölkə başçısının Qarabağ həqiqətləri xarici ölkələrdə yayılması çağırışından sonra biz nəzərə düşündük ki, Qarabağdan bağlı da belə bir kampaniya aparaq. Bu ildə həm də nəzərdə alaq ki, könüllər elədi. Məhz elə könüllər ilə xaricdə yaşayan Azərbaycanlıların da tövbəsi olaraq xaricdəki soydaşlarından birgə erməni yalanları dünya mediasında layihəsində başladıq ilin əvvəlindən və Marağa 150 abidəsi haqqında yazdıq. O yazını biz ingilis dilinə, rus dilinə, türk dilinə, hətta urdu dilinə tərcümə elətdirmişik və artıq böyük bir nəticə ki, biz həmin yazını 15 ölkədə çap elətdirmişik. Hətta çox maraqlı oldu ki, məsəl üçün, Pakistanın bir mətbuatına çıxandan sonra digər mətbuat orqanlarda onu götürmüşlər, hətta özlər tərcümə edib urdu dilinə vermişlər. Və ilk dəfə olaraq biz Norveçdə Dağlıq Qarabağla bağlı mövzusunda bir müsahibə elədik. Məhz bu Marağa 150 Utrop qəzetində o vaxt biz elə bil hansı ölkədə bu addımı atırıqsa, onu həmin ölkədə yaşayan diaspor edir. Norveçdə bu işi Can təşkilatının sədri
Şervin Nəcəfburdan bilgi elədi. Onun məhz kömək ilə orada Utropno qəzetində və saytında çox geniş bir müsahibəmiz oldu. Mən sizə deyim ki, həmin müsahibədən sonra Norveçdə 40 il, 30 il yaşayan azərbaycanlılar mənə yazdılar ki, biz şok duyuq ki, yəni biz, onlar dedilər ki, Norveç mətbuat həmişə Azərbaycana qarşı bir tənqidi mövqeydə olan bir qəzetdir. Azərbaycan həmişə radikal olurlar. Amma onlar şoka düşmüşdülər ki, ilk dəfədir ki, biz görürük Norveç mətbuatı Dağlıq Qarabağ haqqında bir Azərbaycan jurnalistinin. Ümumiyyətlə, ilk dəfədir ki, Norveçdə Azərbaycan jurnalistinin bir müsahibəsi dərc olunurdu və sırf Qarabağ mövzusunda, eyni zamanda Marağa 150 abidəsi ilə bağlı biz orada müsahibələrdik. Və bundan sonra biz Norveçin eyni zamanda, onu deyim ki, yəni bu Marağa 150 abidəsi üzərindən biz bir çox ölkələrin, elə Norveçin özündə İnterfm, sonra Albaniyada, Qırğızstanda, radioda bu mövzuda verilişlər getdi. Bir çox ölkələrə biz bu yazını göndərdik. Elə ölkələr var ki, diaspor bunu, həmin ölkənin, məsələn, Avstraliyada bunu qəzetdə çap etdirənmədilər, ancaq Avstraliyadakı deputatlarla görüşdə bunu verdilər. Yəni, bu da yəni, fəaliyyətin bir istiqamətidir. Yəni, məqsəd o idi ki, ermənilər ifşa olunsun. Məsələn, bir çox ölkələrdə hətta yazı çap olunmasını da bilədi. Məsəl üçün, ən azı öz e-maillərindən 20-yə yaxın mətbuat orqanının çap eləmə olunmasa belə e-maillərinə göndərdilər. Ki, yəni bu fəaliyyət, yəni ermənilərə fişə olunmaq üçün. Və sonda çox yüksək nəticə oldu. Məsələn, çox maraqlı bir nəticə oldu ki, məsələn, Montenegranın ilk dəfədir ki, 5 mətbuat orqanında bu Marağa 150 abidəsi haqqında yazı getdi. Bu, belə deyək ki, rekorddur. Belə bir ölkənin hansısa bir mövzu Azərbaycan haqqında ilk dəfədir ki, Montenegrada belə yazılar çap olunur. Buna da bizə Montenegradakı bizim diaspor dostumuz və Seyran. Seyran müəllim kömək elədi. Bu fəaliyyəti davam etdirir ki, və son olaraq iyunun 4-də biz Amerika mətbuatında çox geniş bir mövzuda, yəni Azərbaycan Heydər Əliyev fondunun Azərbaycan Tolerantik Əhəllərinin Beynəlxalq Aləmin Yayılması adı başlıqdır. Çox geniş bir səhifə ilə yazımı çap olundu və bu yazıda həqiqətən Azərbaycan diasporunun gördüyü, Azərbaycanın tolerantlıqla bağlı gördüyü işlər, xüsusən Heydər Əliyev fondunun Azərbaycan tolerantlıq məkanı adı altında xarici ölkələrdə keçirdiyi foto sərgilər və bu sərgilərdə Mehriban xanımın, Leyla xanımın iştirakı orada qeyd olunub və Leyla xanımla Fransada keçirilən bu sərgidə həmin yazıda çıxışı ilə bağlı statlar verilib. Bu çox, yəni ümumiyyətlə 16 ildə Heydər Əliyev fondunun gördüyü işlər bu yazıda yüksək səviyyədə təsvir olunub. Ən sonda fond tərəfindən koronavirus dövründə görülən işlər, edilən yardımlar, sosial aksiyalar, xüsusən orada fond tərəfindən biz bilikdə güclü aksiyası keçirilib, sosial yardım aksiyası yazdı, onun haqqında məlumat verdi və birinci vice-prezidentin Mehriban xanım Əliyevə bir üstə koronavirus dövründə bir neçə dəfə xalqa müraciət elədi. Həmin yazıda Mehriban xanımın o müraciətindən də statlar verilib. Çox, yəni həqiqətən də elə Amerikada şəhəmkarlarımız tərəfindən də yazı çox yüksək səviyyədə bəyənilir və bizə necə göndərmişsinizə heç bir redaktor, heç bir korrektir etmədən yazı dərc olunub orada. Və biz bu fəaliyyətimizi davam elətdirəcəyik. Azərbaycanın dövlət siyasətinin, ümumiyyətlə xarici ölkədə yayılması işini bizim fəaliyyətin əsas hissələrindən biridir. Zaman-zaman biz bunu daha da aktivləşdirəcəyik. Fuad bəy, təşəkkür edirəm. Həqiqətən də söhbətin əvvəlində dedim, Azərbaycanın haqq səsinin dünyaya çatdırılmasında elə rəhbəri olduğunuz təşkilatın üzvləri, jurnalistlər, diaspor jurnalistləri böyük iş görürlər. Siz başda olmaqla bir daha fəaliyyətinizdə uğurlar arzuluyuruq, yeni-yeni nəticələr əldə eləməyi gözləyirik. Çox sağ olun ki, qonağımız oldunuz. Çox sağ olun, təşəkkür edirəm. Dəvətə görə bir daha təşəkkür edirəm sizə. Belə dəyərli tamaşaçılar, daha bir uzaqdakı yaxınlar verilişini izlədiniz. Xatırladım ki, qonaqlarımız Diasporun fəaliyyətinə jurnalistlərin dəstəyi İctimai Birliyinin sədri jurnalist Fuad Hüseynzadə və Yordaniyadakı Azərbaycan Diasporunun üzvü, fəal Diaspor nümayəndəsi Samiyə Xamisidir.